Xırdalan şəhərinin mərkəz bir ərazisində, Heydər Əliyev prospektindən 150 metr məsafədə, qoşadaşla inşa edilmiş paket kubcalı 3 otaqlı həyət evini sizlərə təqdim edirəm. Təqdimata başladıq səliqəli, gözəl, geniş ölçüyə malik olan qonaq otağımızdan. Evimizin bütün pəncərələrin qarşısı tam açıqdır. Geniş asfalt yolun üzərində yerləşir, dəyərli dostlar. Tam təmirli, rahatlıqla alıb köçüb yaşaya bilərsiniz. Normal qaydada həyəti var, həyətini də təqdim eləyəcəm. Baxın, bir daha təqdim eləyirəm sizlərə geniş ölçüyə malik olan qonaq otağımız. Qaz, su, işıq daimidir, mərkəzi kanalizasiya sistemidir. Evimizə daxil olarkən belə bir koridor sistemi qarşılayır. Koridorda mətbəximiz yığılır. İstəyə görə, əgər istəsəz, dəyərli dostlar, bu hissədən mətbəxi ayıra bilərsiniz. Normal qaydada geniş ölçüyə malik olan mətbəx qalır. Video kadrda görsəndiyi kimi pəncərələrimizin hamısı, ümumiyyətlə evimiz qoşa daşla inşa edilib, tam təmirlidir. Sağda qonaq otağı idi, sizə təqdim elədim. Düz irəlidə isə böyük yataq otağımızdır. Baxın, görürsünüz, evin hər bir tərəfində kifayət qədər geniş məsafəsi var. Baxın, bahalı qapılarımız quraşdırılıb. İdeal bir ərazi yerləşir. Qiyməti videonun aşağı hissəsində açıqlayacağam. Ətraflı məlumat üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda istər satılmasında, istər alınmasında sizlərə köməklik göstərə bilərik. Baxın, evin arxa hissəsində belə bir normal qaydada boş alanımız var. Yəni hər bir tərəfə keçid mümkündür. Bu evə aiddir, dəyərli dostlar. Kifayət qədər geniş məsafəsi var. Həqiqətən də belə evlər bazarda çox azdır satışda, dəyərli dostlar. Burada yerləşir ümumi sanitar qovşağımız. Yeri isti döşəmədir. Burada normal qaydadadır. Burada növbəti yerləşir uşaq otağımız. Baxın. Belə bir otağımız var, tam təmirlidir. Rahatlıqla köçüb yaşaya bilərsiniz. Məktəb, şəhərə işləyən avtobus dayanacağı evin tam yaxınlığındadır. Yəni 1-2 dəqiqə ərzində rahatlıqla avtobus dayanacağına çıxa bilərsiniz. Burada yerləşir həyətimiz. Bir daha təqdim eləyirəm sizlərə. Xırdalan şəhərinin mərkəz sayılan bir ərazisində 3 otaqlı, paket kubcalı evimiz çıxıb satışa. Baxın, evin böyük hissəsi də belədir. Tam açıqlıqdır. Yəni hər tərəfinə rahatlıqla keçə bilərsiniz, dəyərli dostlar. Yerdən 3 daş kürsülü. Tam təmirli. Gəlin keçək, evin böyük hissəsini sizə təqdim edeyim. Baxın, bacardığımız qədər göstərəcəm sizlərə, dəyərli dostlar. Evimizin arxa hissəsi də belədir. Boş alandır. Dəyərli dostlar, vaxtınızı ayırıb izlədiyiniz üçün təşəkkür eləyirəm.